Paytaxtın Nəsimi rayonunda naməlum şəxsin evlərdən birindən 18.500 manat oğurlaması barədə zərərçəkənin polisə şikayəti daxil olub. Nəsimi rayon polis idarəsinin əməkdaşlarının həyata keçirdikləri tədbirlərlə əməli törədən Təbriz Əhmədov saxlanılıb. O, ev sahibinin mənzilin qapısını açıq saxlayaraq yuxuya getməsindən istifadə edərək qeyd edilən oğurluq əməlini reallaşdırıb. Nəsim Rahim Vidadi küçəsi ünvanından evdən pulu oğurlanmışdım. Nəsim Rahim polis əməkdaşları tərəfindən saxlanıldım. Nəsim Rahim polis idarəsinin əməkdaşları tərəfindən keçirilən digər əməliyyatlar zamanı paytaxt ərazisində narkotiklərin qanunsuz dövriyyəsi ilə məşğul olan Vüqar Həsənov, Fərid İskəndərov və Gülməmməd Musayev də saxlanılıblar. Həmin şəxslərdən 2 kilogramdan artıq marixuana, heroin və metamfetamin aşkarlanıb. Faktlarla bağlı araşdırmalar aparılır.